Dostlar, hər vaxtınız xeyirli olsun. Mən Tural, Avtotop kanalından sizi salamlayıram. Bu videoda çalışacağıq sizə E-Class Mercedes-ləri göstərək W211 Kuza ilə. Olsa, bazarda çox olsa çəkib hamısını bir yerdə təqdim edəcəm sizə. Olmasa, artıq digər videolarla bir yerdə bu avtomobilləri sizə çəkib göstərəcəm. Ümid edirəm, bazarda da olacaq. Çünki həmişə olur. İndi əsas odur ki, sahibləri icazə versin çəkiş eləməyə bizim bu qardaş kimi. Allah bazar versin, qardaş. Sağ ol, sağ ol. Maşın neçənci ildir məlumatlar verir? 2002, qardaş, 2 kişi day. 2 kişi day, avtomat sürətlər bu tutsu. Panamalıq. Aha, çox gözəl. Ön paket. Hı-hı. Hər bir şey puldur, hər bir şey dişlətdir, bir dənə problemi yoxdur. Bir buranı da göstərək. Hər bir şey işləyir. Hər bir şey işləyir. Pul komplektasiyadır. Hər bir şey işləyir. Pollu puldur, koş salon, yer qızdırıcı. Əsas motoru karabkası ideal vəziyyətdir. Mostu ideal və xadava ideal vəziyyətdir. Bir də tez-tez soruşurlar, udarı vuruq olur. Udarı yoxdur qardaş. Kaskadan yerərəm, amma udarı yoxdur. Əla. Əsas da udarı yoxdur. Udarı yoxdur. Maşın hər dəstir yoxlasın. Udar olsa pulundan çıxar. Ya pulundan çıxar. Aha. Nəsə yəni bir dənə udar tapıb qarşılayacaqsınız. Qarşılayacaq. Udarı yoxdur maşında. Udar deyən şey yoxdur. Əla. Dostlar, panorama maşın, yəni bu maşını tərifləməyə ehtiyac yoxdur. Hamı tanıyır və hamı da sevir maşını. Hamı deyək, indi böyük əksəriyyət deyək, hamının əvəzini danışmayayım. Amma seviləsi maşındır, gözəl maşındır. Ona görə də mən həmişə çalışıram ki, videolarımızda bu maşına yer verim. Bu qədər. Yəni, çıxıb çöldən də çəkəyə göstərək, qiyməti əlaqə nömrəsi. 055, 264, 0302. 0302. Qiymət nə qədər idi? 15,5. 15,5. Razılaşma olacaq, real olacaq. Real azıya indirim olacaq. Bir daha da baxa bilərlər. Yeni yasamalıdır. Yeni yasamalıdır. Gözəl. Şəhərdə görüşüb maşına baxa bilərsiniz dostlar. Gəlin çöldən də çəkim göstərim maşını. Növbəti çəkib göstərmək istədiyim maşın necə deyərlər, Panorama Mercedes 211 Kuza ilə Mercedes E-Class. İndi sahibinə məlumatlar alaq, sonra maşını da çöldən çəkib sizə göstərəcəm. Neçənci ildir? 2002-ci il, 3-2 benzin. 3-2 benzin, 2002. Avtomat sürətlər qutusudur yəqin ki, yoxsa yox? Təkərləri dəyişdirilib, akumulyator dəyişdirilib, qarabka yağı, motor yağı, periodok yığılıb. Yəni maşının bu yükünə 1 manata xərci yoxdur. Hər bir şeydə işləyə vəzir. Hər bir şey. Udarı filan olmuyor maşın? Yox, yox. Yox, hər şey qaydasındadır. Udarı səsi alan adam yoxlatdıra bilər. Aha, udarı yoxdur. Maşının da vəziyyəti qaydasındadır qardaşlar, dostlar. Sahibi ilə əlaqə saxlayarsınız. Bizim deyə bilmədiyimiz digər məlumatları soruşa bilərsiniz, əgər hər hansı sualınız varsa. Maşını harada baxmaq olar şəhərdə? Qubada oluram. Qubada, ha, xoş gəlmişsiniz. Yəni, real müştəri olsa sonra görüşmək olacaqdır? Bəli, bəli. Aha, lap yaxşı. Əlaqə nömrəsini deyin zəhmət olmasa. 055, 684, 80-10. 80-10. Qiymət nədir maşının? 16,000 son. 16,000. Sonu 16,000. Aha. Aha, tamam. Sonu 16,000-dir. Yəni, danışanda qiymət barəsində məncə müzakirəyə ehtiyac yoxdur. Yəni, çəkə göstərək maşının vəziyyətini. Əziz dostlar, növbəti maşını təqdim edin. Növbəti Panorama Mercedes, necə deyərlər. 443 min kilometr yürüş ilə qəşək burada bir dənə E-Class Mercedes var. Çəkib indi çöldən də göstərəcəm sizə. Mən əminəm ki, bəyənəcəksiniz maşının vəziyyətini. İndi məlumatları sahibindən alım, sonra çöldən çəkiliş edəyəm. Allah baza versin, qardaş. Neçənci ildir maşın? 2005. 2007 modelə yığılıb. Aha. Sürətlər qutusu avtomatdır. Avtomat, motor nədir? 7 pilləli qalıbqadır. Motor 3 dizel. 3 dizel. Aha. Yaxşı, əla vəziyyətdədir. Problem falan yoxdur. Salon da səliqəlidir. Daha çəkib göstərmirəm dostlar. Hər şey qaydasındadır arxa tərəfdə, oturacaqlarda. Maşın problemi yox deyirsiniz? Heç bir problem yoxdur. Motor, qalıbqası, hamısı yaxşı vəziyyətdədir. Hər şey yoxdur. Lap yaxşı. Bəs udarı vuruq olmayıb? Vuruq, udar filan yox, belə də cızıq mızıq. Yüngül şeylər. Yüngül şeylər, hə, bufer bir dəyib dəyişilib, bir dəfə qalıb bufer. Hə, amma belə güclü udarı olmayıb. Yox, yox, yox. Şox, əla.
Otur sür maşını neyse diyelim. 100 100 Lap yaxşı. Oturup sürüp gelmişik. Eldirin elə deyil. Ya, otur sür maşını. Heç bir xərc tələb eləmir. Lap yaxşı. Mənə deyim, maşına harada baxa bilər izləyicilər? Lübo yerdə akşam saat 6'dan sonra. Şəhərdə görüşüb baxma olaydı maşına. Hə, Bakıda, Sumqayıtda. Yəni Bakı ətrafı Lübo yerdə. Hansı ustadırsa baxa bilərəm. Lap yaxşı. Müəyyən saatlardan 6'dan sonra da, yəni işlə bağlı və yaxud tərəfdə sonra. Bildim. Əlaqə nömrəsini verək izləyicilər üçün. 051 580 05 15. Lap yaxşı. Bir də qiyməti əsas məsələ. Qiymət 18 min manat deyilən qiymətdir. Təbii ki, real alıcı ilə yaxşı indirim olacaq yəni. Maşına baxandan sonra real alıcıya indirim olunacaq. Nəzərə alarsınız. Ona görə də əgər real alıcısınızsa, belə deyim, ürəklə yaxınlaşın maşına baxın. Razılaşma olacaq necə deyərlər. Söyləyəm də çəkim göstərim maşının vəziyyətini. İzləyicilərimiz baxsın. Dostlar, növbəti maşın 256 min kilometr yürüş ilə W211 Kuza. Bax, bu panorama Mercedes. Sizi bilmək, mənim bu maşınlardan çox xoşum gəldi. Üzə getdikcə il ötür, amma yenə də aktuallığını, populyarlığını qoruyub saxlayır və hörmətə layiq maşındır. Neçənci ilə qardaş? 2006 dekabr. 2006-nın dekabrı. 2007-də dekabr. Demək olar ki. Qəşək. Qəşək vidi var. Sərgəli maşında. Motoru korobkası. Çəkisi ideal vəziyyətdədir. İdeal vəziyyətdədir. Maşının udarı falan olmuyor. Etsin. Elə deyəcək. Kraskası var. Kraska var. Amma kukla kimidir. Yəni, bəzən deyirlər ki, niyə bütün maşınlar ideal olur, amma mən belə yaxşı maşınlara yaxınlaşım, çəkiş edəm dostlar ona görə. Gözəl maşın. Vəziyyəti yaxşıdır. Əlaqə nömrəsini deyin zəhmət olmasa. 70. Aha. 606. Aha. 66-06. Çəkisidir. Bir dənə də buradan belə çəkək. Qiymət nədir abi? 24 Nə qədər? 24.500. Sonda yoxsa razılaşma olacaq? Razılaşma olar. Çox sağ ol. Ya, arxadan da göstərim. 24.500. Rəylərinizi gözləyirəm dostlar.